İstanbul Atatürk Havalimanında törədilən terror aktından sonra 42 nəfər ölüb. Qeyd edək ki, onlar çox xarici vətəndaş olub. Hadisədən sonra Türkiyədə matəm elan edilib. Ötən gün 3 nəfər terminala yaxınlaşaraq atəş açmağa başlayıblar. Polisin atəş açması ilə isə onlar özlərini partladıblar. Rəsmilər bildirib ki, 239 nəfər yaralanıb. Baş nazir Binəli Yıldırım isə qeyd edib ki, hadisənin İslam dövləti tərəfindən törədiləc güman edilir. Mərkəz Kəşfiyyat Təşkilatı sədri Jon Biranınsa deyib ki, bu hadisə Cihad qruplaşması tərəfindən yerinə yetirilib. Lakin hələlik heç bir qruplaşma hadisəni özlərinə götürməyib. Türkiyə Səyyah Naziri Rəcəb Aktanın sözlərinə görə isə yaralılar arasında Səudiyyə Ərəbistan, Əfqanıstan, Pakistan, Özbəkistan, Ukrayna və İsveçrə vətəndaşları var. Birləşmiş Krallığın baş naziri David Cameronun açıqlamasına görə isə zərər çəkənlər arasında Britaniya vətəndaşları olmuyor.